Xalqarisi F.A. Onun oxuduğu bütün mahnılar kitə çevrilir. O nəyi biz bəyənirik, yəni bütün bu mahnıları? Hətta Orta Asiya nümayəndələri belə çox sevirlər onun ifa etdiyi mahnıları və hətta ifa edirlər. Diqqətli olun. Faiq Ağayevdən xəbərsiz onun mahnısını götürüb oxuyan müğənni kimdir? Ölkənin əsas kişi sənətçisi Faiq Ağayev yenidən Orta Asiyanın musiqi gündəmində. Yenə uğurluq, yenə Faiq Ağayevin başına gəlir. Mən o videoya baxanda belə doyunca güldüm. Təlabatlı ulduzumuzun mahnısını uğurlayıb oxuyan özbək müğənnisi mahnının müəlliflərini də qeyd eləmədi. Məndən keçdin, keçib getdin əzizim. Mən bu axşam onu dalmam yalnızım. Kəşki Sabir Rüstəmxanlının, kəşki Gülər Həsənovanın adı yazılaydı, yəni müəllifliyi bəlli olaydı. Məni attın, atıb getdin əzizim. Mən bu axşam unudulmuş bir kəsəm. Mətin çox qəmgindir. Aranjmansı var belə. Bizə bir tərəfdən nə yaxşı, ay nə yaxşı cəhənnəm olub getdi. Bası necə idi, bəyəndinizmi? Mükəmməl deyə bilmərəm. Onlar verişinə gəldiyim pencəkdən onun əynində var idi. Yəni təkcə mahnıya qulazmıdır. Yəqin internetdə mənim şəkillərimə də baxıb. Bir eşq yaşamışdı, nə yazıq ki bitdi. Dərdim aydın, aynı yerlətər boyda. Cənab Qızıl Şləgirin fanatı olan özbək müğənnisinin adını soruşduqda isə müğənni nəfsus adı yadımda qalmıyor. Yəqin bu o adın altında bəstəkarın və şeir yazan şairin adının olmaması ilə bağlıdır ki, o bizim adlarımızı görmüşsə, mən də onun adını görmürəm. Səni Əvəz Eləmirin uğurluq mövzusunu kənara qoyub keçirik digər çox maraqlı söhbətə. Dünya arenası pul xərcləmədən belə səs sorağını Avropa və Asiya ölkələrindən eşitdiyimiz hər zaman aktual olan F.A. nəcəb rəsmi müqavilələr bağlamı. Türkiyə və Rusiya şov biznesinə can atmır. Bilirsiniz, mən bu xalqa qalasıyam. Qoymayan məmkarlarım geçsin xaricə. Burada vəziyyətə kimsə baxmalıdır. Təkliflər olmuşdu. Yəni, mən eyni zamanda Rusiyada Igor Krutoy ilə görüşdüm və Türkiyədə bizim hətta müğənnilərimizin müraciət etdiyi ən böyük şirkətlərin birisi ilə sözləşməmiz var idi. Rusiyada bunun qiyməti illik oldu, 1 milyon dollar. Türkiyədə həmən işə yarım ilə 1 milyon euro istədilər. Təbii ki, belə sərmayələr heç vaxtı şəxs tərəfindən, özü tərəfindən ödənilmir. Görünür, məbləq açıqlanmır. Məşhurlarımız Türkiyə səhnələrinə səndimə milyonlar xərcləyirlər. İstənilən digər musiqi bazarı çox qısqancdır. O biz iyi ki, bizdə eyni hüquqla Manana da oxuyur, Faiq Ağayev da oxuyur. Bu bizim müsbət tərəfimizdir. İstedadına görə qiymət veririk, cibinə görə yox. Bax belə, bu da Faiq Ağayevin səhnə arxası gəlib gedən gəlirlər haqqında etdiyi çox maraqlı etirafları.